Euzubillahimineşşeytanirracim. Bismillahirrahmanirrahim. Əziz qardaşlar, biz kesin söhbətlərimizdə qeyd etdik ki, insanın özünü kəşf etməsi üçün, özünə, öz daxili mənliyinə yönəlməsi üçün gərək egolardan təmizlənsin. Yəni, biz egoların fərqli-fərqli yönlərindən, mərhələlərindən danışdıq. Tarixi ego var, sosial ego var, təbiət, natural ego var. Psixoloji ego var, yəni egoların fərqli-fərqli qatları var və eyni zamanda bir də bioloji ego var. Yəni bioloji ego insanın öz cismi üçün çalışmasıdır. Bütün varlığını, bütün həyatını, diqqətini cismə yönləndirməsidir. Yəni insan tam artıq burada bir heyvani bir həyat yaşayır. Yəni mədəsi üçün çalışır, geyinmək üçün çalışır. Yəni tam duyğularını zövqləndirmək üçün çalışır. Yəni insan artıq burada bədənindən kənara çıxmır. Sırf gözəl şeylərə təmas etmək istəyir, gözəl şeylər görmək istəyir, gözəl şeylər dadmaq istəyir. Yəni tam bədənləşir. Və bugün əksər insanların həyatı da məhz bu cismanilikdən kənara çıxmır. Tam bir cismani bir həyat yaşayırlar. Tam cisimlərinə xidmət edirlər və ruh artıq o cismin təsiri altında qalır. Amma əslində bədən, cisim bizə yalnız deməli ruhumuzun bir miniyi olaraq verilmişdir. Yəni insanın bu dünyaya gəlişinin hədəfi yalnız ruhunu inkişaf etdirməkdir. Ruhunu təkamül etdirməkdir. Yəni ruhunda yerləşmiş mövcud olan istedadları üzə çıxarmaqdır. Yəni cisim də onun miniyidir. Yəni cisim ancaq ölümə qədər, ölüm anına qədər bizi aparan bir vasitədir, nəqliyyat vasitəsidir. Amma insanlar ruhu tərk etmişlər, tamamilə fikirlərini cismə yönəltmişlər. Ona görə də deməli bir hədisdə də buna bənzər bir məqama toxunulur ki, İmam Sadiq eləsin buyurur, Allah deyir, nimətləri, bütün bu nimətləri, yaradılışı yaratdı ki, biz nimətlərlə, xilqətlə Allaha tərəf üst tutaq, lakin insanlar Allaha unutdular, onun xilqətlə, onun nimətlərinə tərəf üst tutdular. Yəni Allaha tərk etdilər, onun nimətlərini müqəddəsləşdirdilər. Bugün məsəl üçün biz evi müqəddəsləşdiririk, bugün biz maşını müqəddəsləşdiririk, bugün biz yeməklərimizi, yiyəcəklərimizi, qidalarımızı müqəddəsləşdiririk. Bugün daha çox həyatımızı onların üzərinə qurmuşuq. Səhər, axşam ancaq bunları düşünürük və ruh artıq tamamilə bunların kölgəsində qalır. Əslində biz həyatımızı elə maksimumlar üzərinə qurmuşuq ki, o maksimumların altından qalxa bilmirik. Biz əslində bir ovuz yeməklə qidalana bilərik, amma biz boşqa-boşqa yeməklərlə qidalanmaq istəyirik. Biz əslində bir paltarla yaşaya bilərik, biz amma hər sezonda bir neçə paltar geyinib deməli özümüzü böyük bir külfət altına salırıq. Biz əslində çox məhdud, yəni dar, müəyyən bir çərçivədə, yəni sadə bir həyat tərzi, sadə bir evdə yaşaya bilərik, biz amma maksimumlar üzərində qurmuşuq bütün fikirlərimiz. Yəni həyatımızda o qədər israflar var ki, əravə, o qədər ümumiyyətlə israflar var ki, biz onları əgər həyatımızdan çıxarsaq, həyatımızın maddi yönü, maddi çəkisi bir xeyli yüngülləşər və biz ruhumuza diqqət etmək fürsəti və imkanı taparıq. Yəni şeytan isə bu tərəfdən bizi nə edir? Hər zaman bizi başqalarına, deməli başqalarına tərəf yönləndirir. Yəni başqalarının bizə örnək edir. Keçən söhbətimizdə qeyd etdik ki, yəni insanda yaranan arzular, insanda yaranan istəklər başqalarının həyat tərzinə görə yaranır. Yəni sənin dostun maşını alır, səndə maşını alma fikri yaranır və sən artıq məcbur olursan bir işdə çox işləyirsən və yaxud da bir işdən bir işin bitimindən bir işi bitirdikdən sonra bir işdən paralel başqa iş də axtarırsan və başqa iş də tapırsan ki, yəni sənin pulun çox gəlsin və artıq sən görürsən ki, həyatda yaşamanın, həyatda var olmanın yeganə yolu, yeganə çıxış yolu maddi varlanmaqdadır. Yəni insanlar ancaq maddi imkanlara görə bir-birinə dəyər verirlər. Sən bunu görürsən. Kimin yaxşı məsəl üçün maşını varsa, digər bir şəxs ona hörmət edir. Amma sən bunu bilirsən ki, maşına görə ona hörmət edir. Və yaxud da kimin yaxşı evi varsa, evinə görə ona hörmət edir. Və yaxud da başqa maddi imkanları. Əslində bizim hər birimiz beləyik. Hər birimiz belə olduğuna görə biz o maddi səbəblərin əhatəsindən çıxa bilmirik. Biz niyə görə maddiyyətə can atırıq? Çünki biz özümüz başqalarına maddiyyətə görə qiymət veririk. Əgər biri sənə maşına görə qiymət verirsə, onu bilir ki, sənə özünə görə qiymət vermir. Sənə ancaq maşına görə qiymət verir. Yəni sən onun öz gözündə görünmürsən. Əgər sabah maşın olmasa, sən də olmayacaqsın. Əslində sən bir varlıq olaraq onun gözünə deyilsin. Yəni bu nəyə göstərir? Biz varlıq olaraq ümumiyyətlə üzə çıxa bilmirik. Biz əslində öz kimliyimizi, daxili zənginliyimizi ortaya qoya bilmirik. Biz ruh olaraq mövcud deyilik. Biz insan olaraq mövcud deyilik. Biz hələ maddiyyat və cisim olaraq mövcuduq. Əslində biz yoxuq. Niyə görə? Çünki uğrunda çalışdığımız hər bir şey yox olacaq. Yəni biz bugün nəyə qiymət veririk, nəyə dəyər veririk, onlar hamısı yox olacaq. Başqalarına qismət olacaq. Bu cisim, yəni bütün çalışdığımız, gecə günü çalışdığımız, bodbindingə gedib onu şişirdiyimiz, onu gözəlləşdirdiyimiz,
fərqli-fərqli yeməklər yedizdirdiyimiz, qidalandırdığımız bu cisim yox olacaq. Yəni bunu anlamalıyıq. Bunu dərk etmək lazımdır. Əslində bu həqiqətən də dərk olunacaq bir məsələdir. İsa aleyhissalamın dövründə bilmirəm, indi mən bu rəvayəti araşdırmamışam, nə qədər səhidir, səhidir, amma ibrətamiz rəvayətdir. İsa aleyhissalam bir gün bir qoyuna yaxınlaşır, kök bir qoyuna yaxınlaşır, onun qulağına yaxınlaşır, ona bir söz deyir və görürlər ki, qoyun gündən-günə arıqlayır. Gündən-günə arıqlayır, həvariləri çaşbaş qalırlar, deyirlər, ey Məryəm oğlu İsa, sən ona nə dedin? Sən ona nə dedin ki, o belə oldu? Bu şəkildə o gündən-günə artıq yeməz oldu, tamamilə artıq öz təbii həyatına uzaqlaşdı və gündən-günə də arıqlayır. Deyir, and olsun, mən sizə hər gün dediyimi ona bir dəfə dedim ki, öləcəksən. Yəni, o artıq, yəni, bu bir təmsildir mi, bu həqiqətən olmuş bir şeydir mi, bəlkə də İsa aleyhissalamın yəni, ruhundan, varlığından qaynaqlanmış bir möcüzədir, amma həqiqətən də belədir. Yəni, dünyada bir dənə yəqin var, biz öləcəyik, qalan hər şey ehtimaldır. Sabah ola da bilər, olmaya da bilər. Mən qazana da bilərəm, qazanmaya da bilərəm. Mən sağlam qala da bilərəm, qalmaya da bilərəm. Hər şeydə ikiləm var. Hər şeydə bir iki var, sənəviyyə var. Bir dənə ölümdür ki, orada birdir. Vəssalam, insan öləcək. Bu dəqiqdir. Biz öləcəyik və biz torpağa qarışacağıq. Bu varlığımızdan, bədənimizdən əsər alamət belə qalmayacaq. Bugün bizim adımızı çəkənlər, sabah bizim adımızı çəkməyəcəklər. Bugün bizi sevənlər, sabah bizi sevməyəcəklər. Söhbət hələ uzaq insanlardan getmir, hələ ailənin içindən gedir. Ata ölür, bir neçə vaxtdan sonra övladlar onu unudur. Hətta nə qədər daha çox sevsə də belə, hər kəs öz həyatını yaşayır. Ata olub, olmayıb, heç onun marağına da belə deyil. Yəni, nə zamandan əlinə bir şəkil keçər, şəkili görək, yəni, bir anlıq kövrələr və salam, bir o qədər. Və yaxud da heç kövrələməzdir, baxar, bir qədər bir təəssürat keçirdər içərisində, şəkili qoyar bir kənara, öz həyatına davam edər. Yəni, biz hətta öz ailəmizdə belə anılmayacaq. Öldükdən sonra onlar çünki belə çalışırıq, onlar çünki belə çalışırıq, onlar heç bizi saymayacaqlar. Yəni, bu %100 belə. Niyə görə? Hər insan dünyaya tək gəlib və tək də gedəcək. Hər insan təkdir əslində, öz daxili dünyasında təkdir. Hər insan üçün cəmiyyətdən daha çox vacib olan onun özüdür. Hər insan tək. Yəni, Quran da buna bir çox məqamlarda işarə edib ki, o gün bütün qohumluq əlaqələri qopar, əlaqələr kəsilər. Bütün səbəblər aradan gedər, bağlılıqlar aradan gedər. Bağlılıqlar, səbəblər yalnız bu dünyada mövcuddur. Bağlılıqlar yalnız bu dünyada var ki, münasibətlər yaransın, həyat davam eləsin. Amma əslində, mahiyyətdə bu dünyada heç bir bağlılıq yoxdur. İnsan başa bir hadisə gəldikdə, dəhşətli bir hadisə, qəfil bir hadisə gələndə, hər kəs özünü düşünür. Hər kəs ilk öncə öz canını qurtarmağı düşünür. Başqasından daha çox öz canını qurtarmağı düşünür. Yəni, təkcük hallarda istisnalar olur, amma qanun ümumi küllü üzərində qurulur. Yəni, bu nəyi ifadə edir? Bu, onu ifadə edir ki, bu mal dövlət, insanın zahiri, deməli, maddiyyata, zahiri gözəlliklərə meyil etməsi, maddi həyat bu ancaq aldadıcı bir həyatdır, röyadır, yuxudur. İnsan nə qədər ki, ruhu ilə yaşamır, o yuxudadır. Həqiqətən də yuxudadır. Çünki ruh başqa həqiqətin arzusundadır. Başqa həqiqəti istəyir. Başqa həqiqətə tərəf meyil edir. Biz yuxuda da həyatı real həyat hesab edirik. Və elə bilir ki, həqiqətən də bu həyat real bir həyatdır. Və əslində, real həyatda keçirdiyimiz bütün təəssüratları yuxuda keçiririk. Amma ayılandan sonra tamamilə artıq fərqli bir təəssüratda oluruq. Ki, həqiqətən də biz yatmışdıq. Yəni, insan hal-hazırda, insan ki, əslində bu dünyaya ruhunu zənginləşdirmək, ruhunun imkanlarını özə çıxarmaq üçün gəlib, o tam bunun əksinə edərək cismini ki dolandırır, cisminə yaşayır, əslində ona bir minik olan cismini öz həyatı üçün bir hədəf ki seçib, bu bir müddətdən sonra insan üçün böyük bir bəlayə və müsibətə çevriləcəkdir. Ki, hədislərdə bu öz əksini tapıb, siz indi hal-hazırda yuxudasınız, öləndən sonra ayılacaqsınız. İnsan cismini, maddi həyatını zənginləşdirməyə, o çoxluğa, zahiri çoxluğa meyil etdiyinə görə, o bir müddətdən sonra daxili yoxsulluğunu, daxili fəqirliyini bir o qədər daha dərindən hiss edir. Çünki müqayisə imkanı olur. Biz nə qədər daha çox zahirdə o çoxluğa can atsaq da, maşın sahibi oluruq, ikinci maşın istəyirik, üçüncü maşın istəyirik, ev sahibi oluruq, orada istəyirik, burada istəyirik və fərqli-fərqli zövqlər, gözümüzü zövqləndirən zövqlər,
təmasımızı zövqləndirən zövqlər. Yəni insan ki bu 5 duyğusu var, bütün zövqlər ki bu 5 duyğunun əhatəsindədir. Biz ancaq o zövqlər üçün çalışırıq ki rahat olaq. Amma biz rahat olmuruq. Nə qədər səy etsək də, çalışsaq da, nə qədər zahiri o zənginliyə, maddi zənginliyə sahib olsaq da, bir o qədər daxili yoxsulluğumuzu hiss edirik. Çünki müqayisə imkanı olur. Maddi cəhətdən yoxsul olanda ruhi yoxsulluğumuzu o qədər hiss eləmirik. Çünki onlar bərabər olur. Amma maddi baxımdan inkişaf edəndə, ruhi baxımdan tənəzzül edəndə biz artıq qaranlıqla işığı daha yaxından müqayisə edirik və o zaman depressiya və stresə düşürük. Və bugün məsələn Avropada yəni depressiya və stres ən çox yaşandığı yerlər statistika bunu təsdiq edir, təsbit edir ki, ən çox depressiya və stresin yaşandığı yerlər inkişaf etmiş ölkələrdir. Niyə görə? Maddi baxımdan ən yüksək rifahdadırlar, amma ruhi baxımdan tənəzzüldədirlər. Zaten ruhlarını inkişaf etdirməyiblər. Avropa ideologlarının ümumiyyətlə insan xoşbəxtliyinə, insan saadətinə fərqli-fərqli yanaşmaları olubdur. Ümumiyyətlə bu geniş bir bəhsdir, sosiologiyada geniş bir bəhsdir, insan psixologiyada bu mövzu araşdırılır. Yəni insan necə özünü hər zaman xoşbəxt hiss eləməlidir? Özünü necə yəni hər zaman rahat hiss eləməlidir? Tam insan daxilən deməli təmin olunmuş özünü hiss eləsin və başqa şey axtarmasın. Nə qədər yəni şey ona təklif olunsa da belə onun gözü başqa şeylərdə yox. Daxili zənginliyində, yəni zənginliyində özündə olsun. İnsan kənara tərəf açılmasın, depressiya və stresə düşməsin, həmişə onun beyni dolaşıq vəziyyətdə olmasın, daxili gərgin halda olmasın. Yəni necə olsun ki, insan rahat olsun və bu rahatlığı müvəqqəti bir rahatlıq yox. Yəni cinsi zövqün insana verdiyi müvəqqəti bir rahatlıq yox, daimi bir rahatlıq olsun, davam edən bir rahatlıq olsun. Bunun üzərində fərqli mülahizələr irəli sürüblər. Bəzi alimlər, məsələn qərb alimlər deyirlər ki, insan maddi baxımdan müstəqil olmadıqca insan daxilən psixoloji etibarilə rahat olmayacaq. Və ona görə də Renesansdan sonra Avropa mütəfəkkirləri bu istiqamətdə hərəkət etdilər ki, insan iqtisadi müstəqil olmalıdır. İqtisadi müstəqil olan insanın heç bir şeyə ehtiyacı qalmayacaq. Məsələn Karl Marx'ın, Engels'in, başqalarının izahları bunu bu yəni prinsip üzərinə quruldu. Ona görə də Avropanın məhz inkişaf etdirilməsi maddi baxımdan rifah səviyyəsi ən yüksək həddə çatdırıldı. Amma artıq 20-ci əsrin ortalarında gördülər ki, məsələn hippizm nəzəriyyəsi kimi cəryanı kimi bir çox cəryanlar çıxdı və artıq başladılar bütün o maddi rifahı inkar etməyə. Avropa, qərb ümumiyyətlə dünyası cinsəl baxımdan sosial böhran bir çox sosial böhranlar yaşadı. İntiharlar oldu, depressiya və stres ən yüksək həddinə çatdı. İnsanlar artıq deməli boşanmalar, tam tüfeyli bir həyat. İnsan artıq fərdiləşdi, cəmiyyətdən qopdu və maddi həyat da onu rahatlaşdıra bilmədi, tətmin etmədi, onu təmin etmədi daxilən və artıq insan daxilən parçalanmağa başladı. Və narkotik maddələrə üst tutmalar, ondan sonra cürbəcür zövqlər və zövqlərdə, həzlərdə elə bir ifrata çatdılar ki, Avropa insanın həyatı tam dağıldı. Bütün sosial münasibətlər qopdu, bütün insanın münasibətlər qopdu. Hər şey tamamilə alt-üst oldu. Bax, insan daxilən özünü narahat hiss etdikdə, o hər şeyə can atacaq, o hər şeyə üst tutacaq ki, bircə o rahatlığa, daxili və ruhani rahatlığa qovursun. İnsan bax, bu şəkildə yəni qəliz bir şəkildə yaradılmış bir varlıqdır. Ona görə də sonradan artıq başqa psixoloji, fəlsəfi nəzəriyyələr irəli sürüldü. Məsəl üçün Avropanın böyük insanları Hinduizm, Buddizm dinlərinə üst tutdular. İslam dini yenidən dinə qayıdış dövrü başladı. Yenidən artıq ağıllı surətdə dinə qayıdış dövrü başladı. Və məsəl üçün meditasiya bugün Avropada ən çox müraciət olunan ruhi bir məşq formasıdır. İnsanlar artıq tamamilə maddi həyatı inkar etməyə başladılar və tam ruhlarına yönəldilər. Yəni Hindistandan, Çindən gəlmiş müxtəlif meditativ həkimlərə üz tutdular. Və Avropa kütləvi şəkildə həmin həkimləri, Avropa mütəxəssisləri dəvət etdilər ki, yəni Avropa insanı bu vəziyyətdən qurtarsın və süni həblər istehsal etdilər. Məsələn, dopamin həbləri istehsal etdilər ki, insan o həbləri atmaqdan müəyyən qədər psixoloji özünü rahat hiss etsin. Yəni maddi həyat insanı ruhani, ruhi ehtiyaclarını təmin edə bilməz. Təbii ki, müəyyən balans olmalıdır. Amma tamamilə fikri onun üzərində təmərküzləşdirmək ki, həqiqətən də insan maddi cəhətdən rifah səviyyədə yaşasa, yüksək bir səviyyədə, mürəffəh bir həyat yaşasa, o ruhi baxımı müstəqil olacaq, rahat olacaq, təmin olmuş özünü hiss edəcək və tam olaraq xoşbəxt olacaq, davamlı bir xoşbəxtlik olacaq. Bu artıq bunun yanlışlığı Avropanın timsalında nümunəsində özünü göstərdi. Bir başqa yanaşma da var. Bir başqa yanaşma budur ki, insan yəni xoşbəxt olmaq üçün tənha olmalıdır. Məsələn, Muhyiddin İbn Ərəbi Əl-Fütuhat Məkkiyə
Adamiyyə əsərində bunu irəli sürür. Yəni Əl-Adəmiyyət əvvəl mövzusu çox geniş araşdırılır. Həm Avropa mütəxəssislərinin əsərlərində, həm də Şərq mütəfəkkirlərinin əsərlərində. Adəmiyyət əvvəl nədir? Yəni Adəmin yaşadığı ilk dövr, hansı üsyana qədər olan dövr. Üsyana qədər olan dövr Adəm necə yaşayırdı? Hansı şəkildə yaşayırdı? O nələrlə təmin olunmuşdu və niyə üsyan etdi? Üsyan etməsinin səbəbi nə idi? Məlumdur ki, Quran-ı Kərimdə də sabitdir bir çox ayələrlə ki, Adəm əleyhissalam yəni çox mürəffəh bir həyat yaşayır. Quranda da Allah Taala buyurur ki, ey Adəm, sən zövcənlə cənnətdə qərarlaş və istədiyin nemətlərdən bolluca yeyin, bolluca istifadə edin. Yəni bolluca mürəffəh, rifah içində bir həyat yaşayın. Amma Adəm bir müddətdən sonra nə etdi? Üsyan etdi. Ona görə də Muhyiddin İbn Ərəbi, hətta siz təsəvvür edin ki, qərb deməli Renesans mütəxəssislərinin bu həqiqətə, bu dərkə, bu düşüncəyə gəlib yetişməsindən bir neçə əsr əvvəl deyir ki, mümkün deyil və bir çox faktlar gətirir ki, ümumiyyətlə insan maddi cəhətdən təmin olunmaqla ruhi cəhətdən təmin olunsun və özünü xoşbəxt, daimi bir xoşbəxt hiss etsin. Özünü rahat hiss etsin. Mümkündür və dəlillərini gətirir. Amma onun öz fikrinə görə tənhadır. İnsan əgər tənha olsa, cəmiyyətdən uzaqlaşsa, çünki insanı bütünlüklə dəyişdirən cəmiyyətdir, başqalarıdır. İnsan başqalarının ünsiyyətdə olduğu müddətcə problemlərlə yüklənir. Nə qədər ki cəmiyyətin içindədir, onda arzular yaranacaq. Başqalarının həyatını görəcək, arzular yaranacaq və arzular həmişə onu daim irəli tərəf yönləndirəcək. Daim o irəli gedəcək, daim qabağa gedəcək. Və heç zaman özünə tərəf qayıtmayacaq, özünü tapmayacaq. Ki hansı ki xoşbəxtliyin əsası məhz insanın özünü tapmasıdır ki, əslində özünü tapan bir insan da Rəbbini tapmışdır. Mən ərəfə nəfsə fəqəd ərəfə Rəbbə. Kim özünü tapmışdırsa, artıq Rəbbini tapmışdır. Və dəlillərini gətirir. Və ona görə də məsəl sufizmin təsəvvüfün ilk sistematik əsaslarını müəyyən edir və sübutlar gətirir. Qurandan bir çox sübutlar gətirir. İbrahim peyğəmbərin qissəsində, Musa peyğəmbərin qissəsində ki, Musa peyğəmbərin Firondan ayrılması, cəmiyyətdən ayrılması, paçlanmasını misal gətirir. Peyğəmbərin həyatına misallar gətirir ki, ümumiyyətlə insan tək qalmalıdır. Cəmiyyətdən ayrı olmadığı müddətcə öz içinə yönələ bilməyəcək. Əsas burada hədəf məhz insanın öz içinə yönəlməsidir. Çünki Quran-ı Kərimdə Quranın deməli bir çox ayələrdə bu həqiqətə işarə edir. Məsələn, keçən dəfə ayələrin birində biz dedik ki, Allah Taala münafiqləri deməli bu şəkildə vəsf edir ki, onların məsəli hum kemesalillezi istavqada nara felamma ada'at ma hawlahu zahaba Allahu binurihim wa tarakahum fi zulmatin la yubsirun. Münafiqlərin deyir məsəli ateş yandırılmış şəxsin məsəlinə bənzəyir. Ateş onların ətrafını işıqlandırdığı zaman Allah onların ateşini keçirər və onlar zülmətlər içərisində qalarlar və görməzlər. Lə yubsirun. Sonra ki, summun bukmun umun fəhum lə yarciun. Onlar kar, kor, laldılar və o yüzdən geri qayıda bilməzlər. Niyə görə? Lə yubsirun. Görmürlər. Bax ki, verin. Onlar əvvəlkədir ki, lə yubsirun və lə yarciun. Onlar görmürlər və geri qayıda bilməzlər. Nəyi görmürlər? Əslində onlar ətrafı çox gözəl görürdülər. Öz mənfəətlərini, dünyəvi mənfəətlərini, maddi mənfəətlərini çox gözəl bilirdilər. Amma içlərini görmürdülər. Ona görə geri qayıda bilməzlər. Burada geri qayıtmaq ölüm mənasında deyil. Allah deyir geri qayıda bilməzlər. Zaten onlar öləcəklər və Allaha tərəf qayıdacaqlar. Yaxşı, burada hansı mənada geri qayıtmaqdan söhbət açılır? Burada insanın öz ruhuna tərəf. Yəni öz ruhunu Allahla yəni qovuşduğu o ruhuna tərəf. Yəni ilk o Allahla ünsiyyət qurub, nəfəxtu fihi min ruhi, ey Adəm, sənə öz ruhumdan üflədim. O məqam ki var, insanla Allah arasında ilk ünsiyyətin yarandığı, ilk dad heç vaxt unudulmur. O ilk dad məsələsi ki var. Yəni ilk dad həmişə yaddaşlarda qalır. O ilk rabidə ki nəfəxtu fihi min ruhi, o dad insanda qalır. İnsan o dadı axtarır. Hər yerdə bütün dadları dadmaqda da məqsədi o dadın dadını hiss etməkdir. Amma onun heç birini hiss etmir. O dadın heç birini insan dada bilmir. Və Allah deyir, o münafıqlar geri qayıda bilməzdir. Yəni burada geri qayıtma dediyim kimi ölüm mənasında deyil. Məsələn, bu ayədə olan məna deyil. İnna lillə və inna iləyhi raciun. Həqiqətən də biz Allahın mülküyük və biz Allaha tərəf qayıdacağıq. Burada qayıtmaq deməli, ölüm mənasındadır. Raciun. Amma burada qayıtmaq ruhi qayıdış mənasındadır. Və sonra Muhyiddin Ərəbi çox gözəl yəni, şəkildə bunu sübut edir ki, ümumiyyətlə insanın inkişafı geri qayıtmağı bacarmasındadır. Geri qayıtmaq üçün də kənarı, ətrafı inkar etməlisən. Əgər ətrafdakılar sənin üçün bir dəyər kəsb edirsə, o nisbətə də sən özündən uzaqsan və Rəbbindən uzaqsan. Amma əgər sənin üçün insanların həyat tərzi, maddi rifahı, ən yüksək səviyyədə yaşaması belə sənin üçün maraqlı deyilsə, deməli sən özün üçün maraqlısan. Sən deməli öz içivə və daxilə yönəlmişsən.
öz içivə, o yəni Allaha tələb, içindəki Rəbbivə tələb üst tutmuşsan. Hansı ki Rəbb məhz yəni bizim axtardığımız Rəbb bizim içimizdədir. Və nəfəxtu fihi min ruhi. İnna Allah yahulu beynel mer'i və qalbi. Həqiqətən Allah kişi ilə qəlbinin arasına girər. İnna Allah yahulu beynel mer'i və qalbi. Yəni Allahın belə bir özəlliyi var. İnsan sadəcə bunun üçün nə etməlidir? Kənarı inkar etməlidir. Kənarı inkar etmək üçün də bütün egolardan tamamilə imtina etməlidir. Bütün egolardan. Mən başqası olmayacağım. Mən özüm olacağım. Mən özümü başqalarının gözündə tapmayacağım. Mən özüm özümü özümdə tapacağım. Yəni özün özünə yetişmək, özün mahiyyətinə, özün məğzinə, özün mənasına yetişmək. Mənim üçün başqasının bir əhəmiyyəti yoxdur. Başqasının tərifi də mənə lazım deyil, başqasının tənqidi də mənə lazım deyil. Amma biz necəyik? Başqasının tərifindən sevinirik, başqasının tənqidindən üzülürük. Deməli, bu nəyin əlamətidir? Biz hələ başqası üçün yaşayırıq. Biz hərəkət edəndə, yaşayanda başqalarının gözünə baxırıq. Bizdə bir başqalaşma var. Biz özümüzdə deyilik. Özümüzdə olmadığımıza görə də özümüzdə olmadığımızı gördük. Biz keçən söhbətimizdə qeyd etdiyimiz kimi dinimizi də yaşaya bilmirik. Dinimizi də. Biz namazda da özümüz deyilik. Biz namazda da başqasıyıq. Biz orucda da özümüz deyilik. Biz orucda da başqasıyıq. Biz hər zaman başqası olduq. Biz heç zaman içimizə yönəlmədik. Çünki içimiz qaranlıqdır. İçimiz üzücüdür. İçimiz yəni ilkin mənada mənasızdır. Çünki biz hər bu çoxluqdan ayrıla bilmirik. Çoxluq bizi tutub saxlayır. Biz çoxluqdan qurtula bilmirik. Biz elə bilirik ki, bütün zənginlik bu çoxluqdadır. Bu çoxluq bizi ümidsizliyə saldı. Biz çox şeyə sahib olduq, yenə də rahatlığımızı tapmadıq və ikinci yanlış olaraq yenə də çox şeyə sahib olmaq istəyirik. Və zehin burada bizi aldadır. Şeytan burada zehnimizlə bizə yol tapır və bizi aldadır. Yox, buna, yox bu qaldı. Buna da sahib olsan tam rahat olacaqsan. Buna da sahib olsan tam rahat olacaqsan. Bu qadın, o qadın, o qadın və bu qadın və insan kişi bütün həyatını qadınlara həsr etdi və axırda gördü ki, içində insanlıqdan əsər əlamət qalmayıbdı. Və tam artıq onun içində bir tamamilə heyvanlara belə xas olmayan bir vəhşiləşmə prosesi getməkdədir. Yəni, zövqlər, maddi, cismani, bioloji zövqlər insanın o axtardığı ruhi rahatlığı təmin edə bilməz. Amma insan o ruhi rahatlığa qovuşduqda heç bir cismani zövq olmadan belə insan özünü rahat və xoşbəxt hiss edə bilər. Və qayıtmaq da, daxilə qayıtmaq da məhz o Allaha tərəf, o ilk dada qayıtmaqdır. Bunun yolu bundan keçir. İnsan sadəcə, yəni, öz içinə yönəlməlidir, sakit. Qərarlaşmalıdır. Bunun ilkin yəni yolları bundan ibarətdir ki, insan sakit durmalıdır, sakitləşməlidir, hər şeyi unutmalıdır, zehni təmizləməlidir və tamamilə diqqəti, fikri öz içində olmalıdır. Zehnindən bütün fikirləri silməlidir. Biz dedik, insan ya keçmişlə yaşayır, ya gələcəklə yaşayır. Biz ya keçmişin problemlərini həll edirik, keçmişin xatirələrinin içindəyik, ya da gələcəyinin arzularının içindəyik. Biz yeganə indi deyilik. İndi olduğumuz zamanda deyilik. Biz ya keçmişdik, ya gələcəkdik. Məhz içə qayıtmaq üçün də keçmişi və gələcəyi inkar etməlisən, arzularından imtina etməlisən və keçmiş məşğuliyyətlərindən uzaqlaşmalısan, ancaq içə yönəlməlisən, zehnindən hər şeyi silməlisən, zehnindəki bütün o buludlar silinməlidir. Təbii ki, ilkin mərhələdə çətin olacaq. Çünki sən insan ilkin mərhələdə öz içinə baxanda bir qaranlıq müşahidə edəcək. Amma işıqlar söndükdə insan ki, hər şey ilk anda ki, zülmət qaranlıq görür, ondan sonra ki, diqqətlə baxanda artıq o qaranlıq özü də bir işığa çevrilir, görmədiyi, ilk anda görmədiyi şeyləri görməyə başlayır, insanın içinə baxanda da belə bir hal yaşayacaq. Birinci, heç bir şey görməyəcək. Çünki içi qaranlıqdır, heç vaxt içinə baxmayıb. O zahirin çoxluğu onun içinin təkliyindən uzaqlaşdırıbdır. Bir qədər içinə diqqət etdikdən sonra, bu prosesi bir müddət davam etdikdən sonra görəcək ki, içi işıqlanır və içindəki o varlığı tapacaq. O varlıq artıq qəlbində, ruhunda özünü hiss etdirəcək, döyünəcək və döyməyə başlayacaq. Onu Allahın nəfəsini hiss edəcək. O nəfəxtu fihi, o ilk nəfəs ki var, öz nəfəsimdən, yəni sənə üflədiyim zaman Allahın nəfəsini, nəfəs aldığını hiss edəcək. Əslində o hər bir nəfəs insanın alıb verdiyi hər bir nəfəs o nəfəsin bir, o Allahın bizə verdiyi o ilk nəfəsin bir davamıdır. Amma o nəfəsin mənbəyini biz tapmırıq. O nəfəsin mənbəyini tapsaq, o zaman qəlbimiz genişlənəcək, inşirah tapacaq. Ələm nəşrah ləkə sadrak. Peyğəmbər ki bu məqama yüksəlmişdi. Sənin qəlbini genişləndirmədikdi. Genişləndirmədikmi? Bəli, qəlb genişlənəcək və qəlb genişləndikdə bütün dünya insanın gözünə bir zərrə olacaq. Heç bir onun əhəmiyyəti və mənası qalmayacaq. Bax, bu insanın əslində Allaha tərəf qayıdışının bir başlanğıcıdır. Hər gün insan 10 dəqiqə, 15 dəqiqə, 20 dəqiqə bu deməli məşqi
aparmalıdır. Yəni öz içində müşahidə etməsi, baxması, namazdan əvvəl və namazdan sonra. Yəni nə zikir deməlidir, nə nəyisə düşünməlidir, konkret düşüncəsini, zikrini, danışmasını, hər bir şeyi bir kənara qoymalıdır. Ancaq öz içində baxmalıdır, diqqətli bir şəkildə. Və zihninə heç bir şey gətirilməlidir. Çünki zihninə nə gələcəksə, bir müddət görəcək ki, yenə də məşğuliyyətdədir. Yenə də məşğul. Çünki şeytan o məsələdə çox artıq as olmuş, mütəxəssisləşmiş. İnsan biraz düşündükdə şeytan yenə xatirələr və arzuları onun zihninə gətirəcək və o yenə də məşğuliyyət içində olacaq, öz içinə yönələcək. Zihin, bax, bizim öz içimizə, qəlbimizə yönəlməyimizin qarşısına alan bir maniyədir. Bir maniyə. Biz o maniyəni aradan qaldırmalıyıq. O düşüncə, düşünmək, problemlərin keçmişin və gələcəyin əhatəsində olmaq mərhələsini keçməliyik və qəlbimizə düşməliyik. Qəlbimizdən sonra artıq biz duyğuları hiss edəcəyik. Yəni qəlb mərhələsi də hələ daimi bir mərhələ deyil. Qəlb mərhələsində biz Allahı hiss edəcəyik, duyacağıq. Yəni çox böyük hissiyatlar gələcək içimizə. Yəni gözlərimizdən yaşlar axacaq, qəlbimiz çox bir genişlənəcək. Tamamilə fərqli bir halları ifadə etmək olmur. Hallar yəni heç bir kəlmə ilə halları ifadə etmək olmur və ondan sonra o ilk ana və bu prosesi davam etdirdikcə ilk ana ruh anına düşəcək. Və düşdükcə də, yəni bunu insan bu prosesləri yaşadıqca şahid olacaq. Düşdükcə də, dərinə getdikcə də, içinizə dərinə getdikcə də siz artıq kənardan uzaqlaşacaqsınız və kənarın sizin üçün bir əhəmiyyəti və mənası qalmayacaq. Heç bir şeyin sizin üçün bir mənası və əhəmiyyəti qalmayacaq. Ondan sonra həqiqətən də insan olduğu kimi olmağa bacaracaq. Bax, olduğu kimi olmaq odur.